Taqvəli insan kimdir? Mömin kimdir? Bu bizim üçün də maraqlı olmalıdı bu sual. Çünki yalnızvə yalnız axirət yalnız, dünyasında nicat tapan möminlər olacaq. Bunu Quran bizə xəbər verir. Qad əfləhəl müminun. Möminlər nicat tapacaqlar. Qad əfləhəl müminun. Ona görə məcəlləm ki, bizim axirət saadətimiz, bizim axirətdə xoşbəxtliyimiz, bizim Allah rəhmatin qazanmağımız mömin və muttəqi olmağımızdan aslıdırsa, kimdir muttəqi, kimdir mömin? Hansı sifətlərə malik olan muttəqi olacaq, mömin olar. Ona mömin deyilər, ona muttəqi deyilər. Hətta o sifətləri ələ gətirəm o sifətlər məndədə olsun. Həmin bu sualı verdilər İmam Əli əleyhissələma, İmam Rıza əleyhissələma, iki məsum ağamız Allahın salamı olsun onlara. Cavab verdilər ki, iman ehli, müttəqi o insandır ki, vel xeyru minhu məmul və şerru minhu məmun. İman ehli, təqva əhli o kəsdir ki, ondan xeyir gözlənilir ondan şər gözlənilmir. Fikir ver sözə. Kəlmə-kəlmə danışıram. Bilə-bilə kəlmə-kəlmə danışıram, düşünəsən. Düşünəsən, düşünməyə vaxt qoyuram. Mömin, iman ehli, təqva ehli o kəsdir ki, ondan xeyir gözlənilir. Təsəvvür elə, kəndimizdə bir yetimi sevindiriblər, amma bilmirlər kim sevindirib kənd cəmaadı eşidib bunu bir-biri ilə danışır. Görəsən bu işi kim eləyər? Bu xeyir kimdən baş verər? Hə, bunu eləsə filan kəsin oğlu eləyər. Əgər yaşadığın kənd və şəhər sənin baranda belə düşünürsə, onda təqvalısan, imanlısən. Yox əgər səndən bu cür danışılmırsa, onda imandan hələ danışmağa dəyməz, da təqvadan danışmağa dəyməz. Da Vel xeyrü minhu məmul Xeyir ondan gözlənilir, ondan gözlənilir. Odu iman ehli. Bir xeyir baş verəndə deyirü ki, bu baş versə bunu fılan kəs eləyir. Və aksinə şər ondan amandadır. İman ehli odur ki, indi aksinə kəndimizdə bir pislik baş verib. Yaşadığım şəhərdə bir rəzalat baş verə Bunu görəsən kim eləyə? Kim eləyirsə də eləsə falan kəs eləməz. Ondan şəhr görsənməz. Ondan günah sadır olmaz. Ondan zülm baş verməz. Bu barədə bucür səni tanıyırlarsa iman əhlisən. Təqvallısan.